Xoş gördük sizi, əziz Hara Gedək izləyiciləri. Artıq görürsünüz ki, biz hava limanındayıq. Amma tək deyiləm, Rəhman müəllim də yanımdadır. Növbəti səyahətə gedirik. Hara gedirik, Rəhman müəllim? Buxarestə gedirik, Azərbaycan hava yollarından 3 saat 15 dəqiqə yol uçacağıq. Azərbaycan hava yollarına təşəkkür edirik. Yolumuz Budak, Buxarestə. Bəli, bu ilk reysi və nə gözəl ki, biz də elə ilk reysi sərnişinlərindənik getdik. Necə deyərlər, dənizlər keçdik və gəldik, çatdıq Rumuniyanın paytaxtı Buxarestə. Hazırda biz Rumuniyanın ən mühüm abidələrindən olan Zəfər Tağının önündəyik. Bu abidənin Rumuniya üçün çox xüsusi bir yeri var. Çünki bu abidə Rumuniyanın milli qürurunu əks etdirir. Abidə şəhərin mərkəzində Kislevbənd və Prezant küçələrinin kəsişməsində yerləşir. Bu abidə ilk dəfə olaraq Rumuniyanın Osmanlı İmperiyasına müstəqilini qeyd eləmək üçün 1878-ci ildə müvəqqəti olaraq inşa olunur və 1921-22-ci illərdə isə Rumuniyanın Birinci Dünya Müharibəsində qələbəsindən sonra bu abidə inşa olunur. 36-cı ildə isə gördüyünüz hazır ki, bu vəziyyətə gətirilir və elə 36-cı ildən bugünə qədər də abidə bu formadadır. Bu abidə neoklassizm üslubunda inşa olunub. Memarı Petri Antinescu-dur və abidənin üzərində olan heykəllər, orada olan adlar Rumuniyanın tarixi şəxsiyyətlərinin adlarıdır. Təbiətlə vəhdətdə olan bir şəhərdir. Burada hər yer yaşıllıqdır və şəhərin mərkəzində Milli Kənd Muzeyi var. Bu muzeydə Rumuniyanın kəndlərində olan evləri imitasiya ediblər. Muzeyə giriş 30 leydir. Bu da bizim pulla 11 manat eləyir. Kənd muzeyində cürbəcür meyvə ağacları da var. Qoz ağacı, alma ağacı, albalı ağacı. Mən də bu il albalı nübarı eləməmişəm. Bilmirəm, bunu yeməyə icazə verirlər ya yox. Amma mən heç kimi görməmişkən oğrun-oğrun nübar eləmək istəyirəm. Buxarestə olan səyahətimiz davam edir. Gəlmişik Terma Buxarestə. Bura Avropanın ən böyük termal spa mərkəzlərindən biridir.
2016-cı ildən fəaliyyət göstərir. Buranın xüsusi əhəmiyyəti odur ki, bu müalicəvi əhəmiyyətli termo xarakterli bir sudur. 3 metr dərinlikdən çıxır bu su. Və bura çox istidir. Maraqlısı isə odur ki, burada gördüyünüz bütün bitkilər tam təbiidir. Suyun dərəcəsi isə 30-33 dərəcədir. Mənə görə Rumıniyaya, Buxarestə gəlsəz, mütləq bura gəlməlisiniz. Bu aparat xüsusi sudan hazırlanmış bir aparatdır, masaj aparatıdır. Arxada gördüyünüz işıqlar isə xüsusi işıqlandırma vasitəsi ilə ölü dərilərin təmizlənməsi üçün nəzərdə tutulur. Burada günün müəyyən saatlarında su şovları da göstərilir, amma təəssüflən indi fontanlar niyəsə dayandı. Qiymət məsələsindən danışmaq istəyirəm sizə. 10 eurodan 40 euroya qədərdir. 40 euroya isə bütün xidmətlər daxildir, yəni full paketdir. İçəriyə giriş isə yalnız 14 yaşından yuxarı kəslər üçündür. Buxarestin ən məşhur yerlərindən birindəyik, Old Town-dayıq. Bizim içəri şəhər kimidir bura. Burada olduqca çox maraqlı, tarixi, qədimi binalar var və burada olan küçələr yalnız piyadalar üçün nəzərdə tutulub. Və siz bu tarixin izləri ilə dolu küçələrdə gəzərkən həm də müasir həyatın dinamikasını hiss eləyə biləcəksiniz. Çünki deyirlər ki, əgər Buxarestin gecə həyatını hiss eləmək istəyirsənsə, mütləq Old Town-a gəlməlisən. Müxtəlif mətbəxlərin dadına baxa biləcəyiniz restoranlarla doludur. Amma buranın indi belə boş olmağına baxmayın. Çünki bayaq da sizə demişdim, Old Town-da həyat saat 10-dan sonra başlayır. Və bura gəlmək çox asandır. Yəni, istənilən ictimai nəqliyyat vasitəsi ilə metro, avtobus, tramvayla bura çox asanlıqla gələ bilərsiniz. Bir də bir məsələni diqqətinizə çatdırım. Burada, bu bölgədə təkcə Rumun memarlıq üslubunda inşa olunan binalar yox, eyni zamanda Osmanlı və Yunan memarlıq üslubunda inşa olunan binalara çox tez-tez rast gələ bilərsiniz. Dəstəyi ilə bizim Buxarestdə olan səyahətimiz davam edir. Hazırda biz Parlament Sarayının qarşısındayıq.
Bu bina dünyada böyüklüyünə görə ikinci idarə binası, Avropada isə ən böyük konferans və kongres mərkəzidir. İndi addımladığım bu küçə Buxarestin ən elit küçəsi sayılır. Söhbət Primaveri küçəsindən gedir. Bu küçədə elə eyni adlı saray da var, Primaveri sarayı. Bu sarayda bir vaxtlar Rumuniyanın prezidenti olan, daha dəqiq desəm, 1965-1989-cu illərdə Rumuniyanı idarə edən şəxs Nikola Çaușescu yaşayıb öz xanımı ilə birlikdə. Nikola Çaușescu Rumuniyanın ən tanınmış və eyni zamanda da ən mübahisəli siyasi liderlərindən biridir. Çox təəssüf ki, çəkilişə icazə verilmir deyə biz bugün bu evin içərisini sizə çəkib göstərə bilməyəcəyik. Orada olan qızıldan olan o su kranları var ki, onları sizə göstərə bilmirik. Amma mənə görə Buxarestin ən gəzməli, görməli yerlərindən biridir bu ev muzeyi. Qiyməti isə 65 leydir. Bizim pulla təxminən 20 manat civarında. Belə bir neçə göl görə bilərsiniz, amma bunların heç biri təbii göl deyil, süni yaradılmış göllərdir. Ümumiyyətlə, əvvəldə də dediyim kimi, Buxarest bir təbiət şəhəridir. Bura hər addım başı yaşıllıqdır, ağacdır. Bu da mənə gəlir Buxarestin ən üstün cəhətlərindən biridir. Bir də bu şəhər 6 sektordan ibarətdir. Birinci sektorda olan insanlar daha elit təbəqə sayılır. 6-cı sektora qədər isə təbii ki, biraz təbəqə fərqi olur. Bir də maraqlı məqam ondan ibarətdir ki, məsələn, birinci sektorda yaşayan insanlarla 6-cı sektorda yaşayan insanların kommunal xərcləri eyni deyil, yəni tariflər çox fərqlidir. Bir də mənə həmişə bir ölkənin, bir şəhərin bazarı çox maraqlı gəlir. Buxarestdə siz bazara getsəz əgər, marketdən daha çox pul xərcləyə bilərsiniz. Yəni, bizdəki kimi deyil ki, yedim bazardan alım, daha ucuz olsun. Əksinə, Buxarestdə bazara getsəz, daha baha ala bilərsiniz, nəyin ki, marketdə. Bir də istəyirəm sizə biraz şəhər həyatından danışım. Siz burada çox nadir hallarda siqnal səsi eşidə bilərsiniz və onu da deyin, elə hazırda mən özüm də bunu görürəm, yadıma düşdü. Sizin də diqqətinizə çatdırım ki, burada velosiped yolları xüsusidir, yəni heç kim o yola çıxa bilməz. Tarixlə təbiətin vəhdətidir. Burada hər addım başı yaşıllıq, hər addım başı tarixi binadır. Eyni zamanda siz burada həm də əsl Avropa mədəniyyətinin şahid ola bilərsiniz. Güləriz, olduqca mədəni olan Rumunları əminəm ki, bura gəlsəz, siz də çox sevəcəksiniz. Baş tutan Bakı-Buxarest reysinin açılışı ilə bağlı Azərbaycan Hava Yolları aviaşirkəti Rumuniyada belə bir tədbir təşkil edib. Qeyd edin ki, tədbirdə Rumuniya hökumətinin baş katibi eyni zamanda hər iki ölkə səfirləri, yəni Rumuniyanın Azərbaycandakı səfri və Azərbaycanın Rumuniyadakı səfri Qüdsü Osmanov da iştirak edirlər. Cənab Səfər, xoş gördük sizi. Əvvəla onu qeyd eləmək istəyirəm ki, yad ölkədə olmağımıza baxmayaraq sizin xoş səmimi münasibətiniz bizi heç də yad hiss elətdirmədi. Buna görə sizə xüsus təşəkkür eləmək istəyirəm. Və istəyirəm ki, Bakı-Buxarest reysinin açılışı ilə bağlı, əminəm ki, sizin də ürək sözləriniz var, eşitmək istəyərdik.
Rumıniya Avropa ölkəsinin bir hissəsidir və Rumıniya-Azərbaycan münasibətləri ən yüksək səviyyədə bugün öz zamanını yaşayır. Prezidentlərimiz arasında xüsusi münasibət var, prezidentlərimiz çox yaxın dostdur. Və bu Rumıniyanın Azərbaycanda da böyük maraqları var. Çünki Azərbaycan öz ərazi bütövlüyünü bərpa etdi. Azərbaycanda böyük bütün sahələrdə inkişaf gedir. O səbəbdən Avropa ölkələrinin bizimlə də münasibətində maraqları böyükdür. Lazım qədər böyükdür. Bu səbəbdən o yuxarı səviyyədə olan münasibətlərimiz qaydasındadır. Amma orta səviyyəli münasibətləri, yəni xalqlar arasındakı münasibətləri inkişaf etdirmək bizim borcumuzdur. Ölkə rəhbəri prezidentimiz bizə lazımı qədər şərait yaradıb, Xarici Nazirliyi lazımı qədər şərait yaradıb və biz də öz borcumuzu yerinə yetiririk. Bu da qeyri-adi bir şey yoxdur. Və təyyarənin açılması bu nə deməkdir? Rumunların Azərbaycana gəlməsi, bizim tariximizi görməsi, mədəniyyətimizi görməsi, xalqımızla Rumunlar Azərbaycandan birbaşa təmasının yaranması və biz Azərbaycanlılar da Rumuniya haqda, bunların tarixi, xalqı haqda, mədəniyyət haqda təsərrümüz böyüyür və Azərbaycandan bura orta, böyük, kiçik biznes, investorlar gələcək, bunlar da bizə gələcək. Yəni biz burada köklənməliyik, proşol tələbələr gələcək. Tapşırıq bundan ibarətdir ki, biz də burada köklənək, bu Avropa üzvü olan Rumıniyada biz də köklənək, biz də güclənək. Mühüm məsələ budur. Ən böyüklərimizdən biri də budur və təyyarənin açılması birbaşa sərnişin təyyarəsinin açılması iki şəhər arasında, iki dövlət arasında mühüm bir tarix hadisədir və bu da siyasi bir tarix hadisədir. Bunun prezidentimizin qərar olaraq tarix hadisə olubdur. Çünki bunun bizim üçün çox böyük əhəmiyyət olacaq. Nə xoş ki, bugün həmin o tarixi hadisənin biz də şahidiyik. Bir daha sizə çox təşəkkür edirəm. Gördüyünüz, çıxdığınız bu çətin yolda, gördüyünüz işlərdə sizə uğurlar arzulayıram. Çox sağ olun, çox təşəkkür edirəm. Təşəkkür edirəm, sağ olun. Sağ olun. Sağ olun.